1966-cı ildə Azərbaycan Film Kinostudiyası tamaşaçının mühakiməsinə İstintaq Davam Edir bədii filmini verdi. O vaxt filmə baxan bir çox insanlar sonrakı həyatlarını müstəntiq peşəsi ilə bağladılar. Mən bu suala cavab vermək istəmirəm. Siz nə haqla mənə belə suallar verirsiniz? Nə ixtiyarla məni? Sizin Xudayarla görüşünüzdən 4 saat sonra onu öz evində öldürüblər. Öldürüblər? Heç kim təsəvvür etməzdi ki, bu ekran əsərində vacib, eyni zamanda epizodik və ilk rolunu ifa edən gənc aktyor illər sonra sənətində bütün zirvələrə yüksəlməyi bacaracaq. Ən əsası, öz ustalığı, məharəti və mənəviyyatı ilə qəlbləri fəth edəcək. Xalq artisti Fuad Poladov 1967-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun tələbəsi adını qazandıqdan bir il əvvəl artıq ilk bədii filmində çəkilmişdi. Azərbaycan Milli Dram Teatrı və Səməd Vurğun adına Rus Dram Teatrının səhnələrində 30-dan, milli kinomuzda 40-dan çox rol ifa edib. Çoxları onu əsasən dramatik rolların ifaçısı kimi tanıyıb və sevib. Amma eyni zamanda Fuad Poladov kimi komediya ustası çox az tapılardı. Çingiz Abdullayev oxuyun. Dronqa, məsləhət. Aktyorluq sənətinin zirvəsində dayananlar həm tragediya, həm də komediya mahirləri olurkən dahiliyin rəmzinə çevrilirlər. Fuad Poladov belə nadir rəmzlərdən biri idi. Şekspirin Hamleti, Ağa Məhəmməd Şah Qacar onun teatr kariyerasında, Topal Teymur obrazı isə onun ekran yaradıcılığında ən böyük uğurlar olub. Mən neynəmişəmsə lazım bir biləmişəm. Fuad Poladov 3 dəfə uğurun zirvəsində dura-dura işlədiyi teatrı tərk edib. 1989 və 2016-cı illərdə Azərbaycan Milli Dram Teatrından, 2012-ci ildə isə İbrus Teatrından getmişdi. Bunun da bir səbəbi olub. Heç kimə imkan verməzdi ki, mənliyinə toxunsun. Lakin işlədiyi teatrın rəhbərləri etiraf edirlər ki, bütün qabiliyyətləri ilə yanaşı, Fuad Poladovu digər həmkarlarından fərqləndirən xüsusiyyət var idi. O, zəhmətkeş idi. Üzərində çalışdığı rolları yalnız teatrda məşq etməklə işini bitmiş saymayıb. Hətta evində öz üzərində ciddi cəhdlə çalışırdı. Müasir Azərbaycan kinosunda Köpək, Ümid, Ofsunçu, Vahimə, Dolu, Axırıncı Dayanacaq kimi filmlərdə oynadığı obrazlarla yadda qalıb. Həmkarlarından biri demişdi, Fuad sənətə Polad kimi gəldi, Polad kimi də getdi. Xarakterim var mən. Mən özümü xarakterli adam hesab edirəm. Fuad Poladov, bizim Azərbaycanlı.